Adam. Oh, bu da rock etti. Qırğızistan ve Tacikistan sərhədçiləri arasında silahlı atışma baş verib. Kanal 13 xəbər verir ki, bu barədə Qırğızistanın Dövlət Sərhəd Xidməti məlumat yayıb. Hər iki dövlət sərhəd ərazilərinə xeyli sayda ordu, polis və təhlükəsizlik qüvvələrini cəlb edib. Rəsmi düşənbənin məlumatında toqquşma zamanı yaralıların olduğu bildirilib. Qarşıdurma zamanı hər iki tərəfdən ümumilikdə 17 nəfər yaralanıb, 1 nəfər həlak olub. Yaralanan 11 nəfər və həlak olan 1 nəfər Tacikistan vətəndaşlarıdırlar. Hazırda da şiddətli atışmalar davam edir. Nə atışın ismini?